Əslində sanksiyalar nədir? Əsas sanksiyalar adətən ticarət sanksiyaları olur, hesabların dondurulması olur. Amma biz bugün hansısa beynəlxalq sanksiyalara malik nail olmadan da de facto bu sanksiyalara nail ola bilərik. Bunu hər bir vətəndaş edə bilər. Əgər siz rejimin mallarını almaqdan imtina etsəz, onların mağazalarına getməkdən imtina etsəz, bu faktiki olaraq iqtisadi tətil olardı və mən buna da, bu təklifə sizin də münasibətinizi bilmək istəyirəm. Məsələn, deyək, fevral ayın 11-i Əli Əliyevin həbsidir və əgər apellyasiya məhkəməsi onu azad etməzsə, fevral ayın 12-sindən başlayaraq bütün Azərbaycan boyu ailənin biznesindən imtina etmək, iqtisadi tətilini təşkil etmək. Yəni, bu iqtisadi tətili başlamaq olar sadə tədbirlərdən, məsəl üçün, Bravo-ya getməməkdən imtina etmək və bunu paylaşmaq ki, Bravo-nun mağazaları necə boşalır, ora gələnlərin sayı nə qədər azalır. Biz bilirik ki, bu mağazalar birbaşa birinci ailənin cibinə gedir, orada satılan hər bir almada, hər bir çörəkdə və adamlar əgər bundan imtina edirlərsə, birbaşa o cibə təsir etmiş olurlar və bu özü də bizim gözlədiyimiz, istədiyimiz həmin o sanksiyanın başqa bir formasıdır və direkt formasıdır. Və daha sonra bu tətilin miqyasını, səviyyəsini böyütmək olar. Yeni biznes sahələrini əlavə etmək olar ki, onlar yalnız oliqarxlara bağlıdırlar, yalnız birinci ailəyə bağlıdırlar, istər bu yanacaq doldurmalar olsun, istər hansısa mağazalar olsun, biznes növləri olsun, onları da vətəndaşların boykot etməsi və imtina etmək, çünki onları zəiflətmək, onların cibinə zərbə vurmaqla, madem biz bu rejimi məntiqli olmağa, demokratik olmağa vadar edə bilmiriksə, bu cür hər bir vətəndaşın iştirakı ilə iqtisadi boykota və iqtisadi zərbə vurmasına çalışmaq və buna nail olmaq. Buna münasibətiniz, dəstəkləyirsinizmi? Və hardan başlayırıq, nə vaxt başlayırıq? Buyurun. Bir kəlmə deyəcəm, ondan sonra sən davam verəm. Deməli, Səhriz xanım, bu qida sektoru ilə boykot eləsələr, monopoliya deyirsiniz ki, bunlar ailənin monopoliyasındadır Bravo. Bravo ailənin monopoliyasındadırsa, digər marketlərdə, digər millət vəkillərinin nazirlərindir. Yəni, əgər bu etiraz eləsələr ki, qida sektorundan yemək almasınlar, gərək Azərbaycan xalqı azından ölsün. Çünki bu günləri Azərbaycanda hər birimiz bilirik ki, sıradan bir iş adamı yoxdur. Hər bir iş adamı hansısa bir millət vəkilidir, nazirdir, Paşayevlərdir, Əliyevlərdir. Yəni, sıradan bir adam yoxdur. Bunları qida ilə boykot eləməyin yeri yoxdur. Yəni, mən belə fikirləşirəm. Bunları bilirsiniz nə ilə boykot eləmək olar, Sevinç xanım? Hər kəs, İsveçrədə olanlar, Gürcüstanda yaşayanlar, Rumuniyada olanlar, yəni əsas bizim gəlir mənbəyimiz bunları boykot etmək olar, soxarlar. Və mən bu aksiyaları mütəmadə edirəm. Hər bir kəs neft gəlirlərindən haqqını tələb etməlidir və biz aksiyalar təşkil eləməliyik məhz soxarın binasının qarşısında, neft şirkətinin binasının qarşısında. Çünki İlham Əliyev, Heydər Əliyev də zamanında demişdi, İlham Əliyev də bu sözləri test edikdədir ki, neft gəlirləri ədalətli şəkildə Azərbaycan xalqının arasında bölünür. Mən indi təhqir eləməyəcəm, el-oba arasında belə bir misal var, lənət deyəcəm. Mən də deyirəm ki, İlham Əliyev, əgər bu pullar Azərbaycan xalqının arasında bölünürsə, sən düz deyirsənsə, bizə min lənət. Yox, biz düz deyiriksə, sənin atonu görünə min lənət olsun. Buyurun, mən bəhmət. Amin. Onlar pul görür. Onlar üçün söhüş və təhqir heç təsiri yoxdur. Pul, pul, money. Səniz qan, mən burada bir şey alab etmək istəyirəm. Məsələn, siz dediniz ki, Azərbaycan xalqının qarşısında, məsəl üçün, mübarizənin söhüşlə, təhqirlə aparanda bu biraz verir, səviyyədən düşür. Mən deməzdim ki, səviyyədən düşür. Məsəl üçün, Azərbaycan xalqına bu günlərim imkan verirsək, gətirib kimisə prezident qoyun, mən bir kəramətin sözünə qüvvət vermək istəyirəm. Azərbaycan xalqı gətirib Manaf Ağayevdə prezident qoymaq istəyər, görmək istəyər. Azərbaycan xalqına qalsa. Gətirib hər hansısa bir kriminal, nə bilim, hər hansısa bir şəxsi də prezident qoymaq istəyər. Azərbaycan xalqının kəndi düşüncəsinə qalsa, kəndi beyninə qalsa. O cəhətdən Azərbaycan xalqının gözündə biz bunları, Sevinç xanım, niyə görə təhqir edirəm? Şəxsən mən özümdən götürürəm. Mən özümün alternativ tevim var, orada təhqir edirəm. Və təhqir etmə. Mən onların öz adlarla çağıram və heç vaxt özümə söhüş
Search dediğinde hiç fark kabul etmemişim. Çünkü bu insanlar məcəl bazımdan şantaj edəndə aparıb atamı polis bölməsində ağzının üstünə yumruq vurub, daha doğrusu banditizmə mübarizə arasında, daxili işlər nazirinin gözünün qarşısında dişlərini tökəndə mən bu insanlara deməyəcəydim. Çox sağ olun cənab prezident, çox sağ olun Mehriban xanım, nə yaxşı atamın ağzında vurdu dişləri tök. Bunu təbii ki deməyəcəydim. Bu insanlar özləri məhz bilədilər ki, bunlarla söhüşlə danışılsın, yəni təhqirlə danışılsın və təhqirdən də çox narahat olurlar bunlar. Məsəl üçün, mən kəsilməmişdən öncə, 14 martdan öncə Sevinç xanım, mənə dedilər ki, sən çıxıb sivil mübarizə apara bilərsən. Məsəl üçün, çıx İlham Əliyevin korrupsiya hallarından danır, çıx Mehriban Əliyevanın imarətgahlarından danır. Biz sənə heç bir şey eləməyəcəyik, biz sənə maddi yardım da verəcəyik. Mənə demişdilər də, yazdılar, WhatsApp yazıları buradadır, istintakda da hər biri. Amma sən məsələn təhqir eləmə cümlən cənab prezidentimizi, təhqir eləmə bizim dəyərli, bunların anası, olan ana deyirlər də, Mehriban xanımımızı. Amma mən təhqir eləmirəm ki, mən Azərbaycan xalqı nə deyirsə, mən də o formada yəni bu adamın adını çəkirəm. Və düşünürəm ki, Azərbaycan xalqına, Azərbaycan uşağına uşaq vaxtından bu tərbiyə yaşlanır. Məsəl üçün, biz görərik ki, toylarda uşağı gətirirlər, 5 dənə 6 dənə kişi yığılıb bir yerə. Azərbaycan milli mentalitetindən danışıram. Ha. Deyir, əmiyimizin anasına sövgünən. Uşaq vaxtından bizi belə böyüdülər, bizi belə yetişdirdilər Sevinç xanım. Bu bizim günahımız deyil. Bu Azərbaycan xalqının yəni böyüdü, söyüşdürən oldu və yaxud da tərbiyəsiz oldu söhbət deyil. Uşaq vaxtından belə deyirlər. Və gənc də böyüyəndə nə etməlidir? Gözü axırda bu formaya gəlib çıxır. Sözümün canımındadır ki, Azərbaycan hakimiyyətinin başında oturan insanlarla hazırki mübarizə yetərli bilirəm mən, yəni bloqerlərin mübarizəsində söhbət gedir. Amma siz dediyiniz kimi boykotlar olmalıdır təbii ki. Mən də Eşad bəyin sözünə qüvvət verirəm. Sevinç xanım, məhz Bravo-dan almayacaq, gecəyik Oba marketdən alacaq, Kamaldin Heydərov aiddir. Gecəyik nə bilim biz digər marketdən alacaq, Rövnə Qabdullayev aiddir. Və yaxud gecəyik başqasından alacaq, filan nazirə aid olacaq, Sahil Babayeva. O cəhətdən məncə bu yiyecək produkt mallarında o qədər böyük bir dəyişiklik olmayacaq. Biz daha da desək ki, gəlin gedən Bravo-dan marketdə almayaq. Rövnə Qabdullayev səhər axşam bizə dua edəcək ki, çox sağ olun. Bax sizin sayənizdə mənim marketimdən çoxlu şirniyyat və yaxud da digər lazım olan məhsullar alırlar. Mən düşüncəm budur ki, ilk öncə Sokardan başlamalıyıq Sevinç xanım. Mən düşüncəm budur ki, Sokardan başlamalıyıq. Sokarı konkret olaraq boykot eləməliyik. Çünki Sokardır Sevinç xanım cinayətin başında. Ölkənin əsas gəlir vasitəsində belə deyək. Sokardır Sevinç xanım cinayətin başında duran və mən Avropa Parlamentində dedim, burada da deyirəm, Məhəmməd Mirzəlinin cinayətində də finans olunmasında Sokar dövlət neft şirkəti yox, mən ona terror təşkilatı deyərdim. Həmin təşkilatın adı çəkir və bununla məsuliyyətini öz üzərimə götürməyə hazıram. Öz əmir ötürməyə hazıram. Bunlardır cinayətkarlar. Əziz Azərbaycan xalqı, bu insanları boykot etməliyik. Bunlardır. Sokardan gələn gəlirlər, bir qrup insan tərəfindən, mağara adamları, təfəkkür insanlar tərəfindən bölünür, yiyilir. Azərbaycan xalqı isə... Amma siz bax, necə boykot edirsiniz Sokarı? Bax, deyirsiniz ki, Bravo-nu eləməyək, o birisi Kamaləddin Heydərimi ki olacaq. Siz Sokara, boykotu, yəni iqtisadi maliyyə baxımından necə təsirləndirmiş olacaq? Mən düşüncəm bundan ibarətdir ki, Sokar, Aspetrolların, Sokarın yanacaq doldurma mənkələrinə getmək lazım deyil. Ümumi məsəl üçün digər israf vətəndaşlar var ki, məsəl üçün özləri üçün yanacaq doldurma məntəqələri açırlar. Yəni onlar təqribən yol üzərində olmur, yol kənarlarında olur. Təmiz də benzin satırlar. İnsanlar gəlib həmən o fərdi şəkildə belə deyək, bu biznesmenlə biznes quran insanların zapravkalarından, yəni benzin dolma məntəqələrindən benzin ala bilərlər. Mən belə başa düşürəm. Məsəl üçün konkret olaraq məsəl üçün Sevinç xanım, bilirsiniz ki, qazı kim satır Azərbaycan vətəndaşına? Sokar. Məsəl üçün 3 saat qazı istifadə edib, əgərlərim indi bu abunə kartına biz necədə hər şey eləyir bilər ki, da, yəni boykot etmək də bir çətinləşir. Buna. Abunə kartı olmasaydı, mən deyərdim ki, 3 saat qazı istifadə edib pulun verməmək olardı, xalq olaraq, 10 milyon insan olaraq. Vermirik. Vermirik biz sizə pul məsəl üçün. Və bu formada boykot eləmək olardı bunlar. Yandırıb verməmək olardı. Amma görünür ki, artıq hər şeyi bunlar konkret olaraq kartlaşdırıblar, kart sisteminə keçirdiblər və məcbursunuz ki, siz dünyanın heç arasında belə bir şey yoxdur. Şəxsən mən Fransa yaşadığım Fransada belə bir şey gətirən yoxdur ki, gedim mən karta pul verim, gəlim onu aparata salım, 10 manat, 10 manat yandırım, qurtarsa donum evimdə. Belə bir şey yoxdur dünyada. Amma bunlar bilirlər ki, Sevinç xanım, bir gün Azərbaycan xalqı boykotdan ötəri, boykot eləyəndə bunlar 5 ay, 3 ay yandıracaq, qaz pulunu verməyəcəkdi.
Mən düşünürəm ki, kütləvi şəkildə, məsəl üçün, mən kütləvi şəkildə vandalizmə qarşıyam. Mən şəxsən heç zaman vandalizm tərəfdarı olmamışam. Amma kütləvi şəkildə insanlar səliqəli şəkildə o qaz girişlər deyəndə, o şotika girişləri aça bilərlər, promo qoşa bilərlər. Amma o 5 nəfər, 10 nəfər deyil, yəni 100 minlərlə insanın əməlidir. Və hamı deməlidir ki, vermirəm mən artıq qaz pulu. Öldürməyəcəklər ki bizi. 100 min nəfər tutub həbsxanaya atmayacaqlar ki. Cinayət məsuliyyət cəlb etməyəcəklər ki. Mən belə başa düşürəm Sevinç xanım. Və bu qarşımda doğrudan da qəbul olmuş mübarizə üsuludur. Məsələn, mən xatırlayıram ki, Belarusda adamlara qarşı zorakılıqdan sonra hətta Avropada hansısa Şərqi Avropa ölkəsində yaşayan bir blogger özü app hazırlamışdı. Bu app-lə ümumiyyətlə marketdəki bütün məhsulları QR kodla müəyyən etmək olurdu ki, hansı oliqarxa məxsusdur. Doğrudur, orada Lukaşenkanın özü birbaşa bu cür biznesi yoxdur Əliyevlərdən fərqli olaraq. Amma bizim dırnaqarası bəxtimiz onda gətirib ki, Əliyevlər elə oturublar bizə, bizim qida təhlükəsizliyimizin üstündə. Hansı qidaya əl batırsansa, bütün o qida ərzaq məhsulları şəbəkəsi birbaşa Əliyevlərə məxsusdur. Yəni, həqiqətən də QR kodlaşdıracaq mallar çoxdur. Mağazalar çoxdur. Məsəl üçün, konkret deyək ki, filan mağazaları, dizaynerları Azərbaycanı anca birinci ailə gətirir, Leyla ilə də gətirir. Yəni, bunu çox asandır ki, QR koda birbaşa sadəcə olaraq o mağazalara getməmək. Amma söhbət ondan gedir ki, mən yəni, bunu addım bu addım etmək olar. Yəni, hansısa mərhələdə, məsəl üçün, Sokara qarşı bunu etmək olar. Hansısa mərhələ kəmahə, hansısa oliqarxlara qarşı. Məsələn, birbaşa direkt Əli Əliyevlə bağlı, bax, bizə tarix məlumdur, 11 fevral. Əgər apellyasiya məhkəməsi onu azad etməsi, 12 fevral, bravo, hamı imtina edir. Yəni, bunu etmək bir QR kod axtarmağa ehtiyac yoxdur. Yəni, açıq, aydın göz qarşısındadır. Digər tərəfdən, Eşad bəy dedi ki, yox, əgər siz getməsəz, bravo, digərlər də oliqarxlara məxsudur. Amma Azərbaycanda hələ ki, az da olsa xırda biznes vardır. Yəni, o kiçik dükkanlarda satılanlar, onlar böyük bizneslərin, monopoli böyükdür, doğrudur. Amma hər halda adamları sövq etmək, həvəsləndirmək ona ki, onlar getməsinlər bu böyük marketlərə, çünki ondan rejim daha da güclənir və varlanır. Getsinlər xırda dükkanlara, o xırda biznesmənlərə ki, onlar gündəlik nəysə alqı-satqıdan mal qazanırlar. Yəni, bu cür böyük bir proqram etmək olar. Mən bilirəm ki, bunlar barədə bütün cəmiyyət düşünməlidir, amma İş belə gətirib ki, bugün ən fəal qüvvə ki, belə görsənir ki, blogerlərdir. Ən çox tənqid olunan da blogerlərdir, amma düşünən də blogerlərdir. Və bu baxımdan blogerlərin əlində imkan da vardır ki, adamlara çatdırmaq, çağırışlar etmək, yəni konkret çağırışlar, bax, filan tarixdə, filan biznesdən imtina etmək, baykot etmək və bu, dediyim kimi, özü sanksiyadır. Yəni, sadəcə olaraq bundan ötürü Avropa qurumlarının toplaşması, ABŞ-ın dəbirin qərar verməsinə ehtiyac yoxdur. Bu qərar bugün burada verilə bilər izləyicilərimiz tərəfindən, vətəndaşlarımız tərəfindən. Buyurun. Mən istəyirəm bu dediyiniz baykotda biraz toxunam ətraflı. Deməli, Sevinç xanım, Azərbaycanda aylıq produktu tükətmə üzrə elə bir böyük, mənə elə gəlir ki, şey yoxdur da, yəni tələbat yoxdur. Çünki ölkədə 5 milyon insan var, onun yaxlaşıq 3 milyonu artıq Bakıda yaşayır, qalanları bütün Azərbaycanın bölgələrə bölünüblər. Kənddə yaşayanların çoxsu Bravo-ya getmir. Bravo haradadırsa, harada bir center yer var, yəni ortada, mərkəzdə olurlar. Amma dediyinizdə də məntiq var. Amma bir şey var da, Sevinç xanım. Azərbaycanda qida tükətmə üzrə maksimum Azərbaycanın ola bilər ki, büdcəsindən çıxa bilər 300 milyon, 400 milyon bunların aylıq qazancı ola bilər sadəcə. Sevinç xanım, siz... Bunlar 100 manata görə baş kəsən rejimdir. Gəlin bunu unutmaya. Yadımıza salaq Milli Təhlükəsiz Nazirliyinin işçilərinin reytlərini söhbət hansı məbləğdən gedir? 1000 manata üçün baş kəsən bir rejimdir. Və söhbət minlərlə əgər manatdan, dollardan gedəcəksə, bu əlbəttə ki, onları təsir edəcək. İstədiyimiz təsir olmasa da, amma təsir olacaq. Mən anlayıram. Amma Sevinç xanım, burada bir şey var da. Bunların bu neft qalxdığı ərəfədə sadəcə xalqdan oğurladıqları pulların dəyəri milyardları keçir. Yəni, anlada bilirəm, bunlar üçün bir qısa bütün bravolarını əllərindən alaq,
bağlayaq, özümüzün olsun, bunlara heç təsir olmayacaq. Bunlar o ölkədəki açdıqları bravolardı, digər marketlərdir, digər nə bilim sokarlardır. Ölkədə neçə dənə, heç 20 dənə sokar yoxdur bəlkə də. Yəni ölkədə açdığı bu zapravkalardı. Bunların hamısı Sevinç xanım təzyiq üsuludur. Yəni bunu elə eləyiblər ki, hər şeydə, bütün sahələrdə xalq bunlara möhtac qalsın. Yəni bütün sahələri bunlar yələr, onların qazançlarından vallahi bəlkə də xəbərləri yox. Baykotu etmək üçün Sevinç xanım mənə elə gəlir ki, hər hansısa baxın, dövlət şirkətindən başlayaq. Bəlkə biz işığın pulunu vermirik. Bəli, işıq pulunu verməyə bilərsiniz. Qaz pulunu verməyə bilərsiniz. Kartlandı, Məhəmmədin bəy, kartlandı, onu deyirdim. Mən bilmirəm, çox danışmışam. Ola bilsin ki. Yox, kartla bunun çətinliyi ondan ibarətdir ki, qaz pulunu vermirsən, qazını kəsə bilər və qışda siz adamların qasıl qalmasını istəmirsiniz. 100 min qalmasını istəmirsiniz. Amma mal almaqdan imtina edirsənsə, sən özünə bir zərbə vurmursan. Zərbənin ancaq hədəfi rejim olur. Yox, Sevinç xanım, bunu baykot kimi əlbəttə ki, eləmək olar, amma onlara elə bir zərəri olmayacaq, yəni maddi baxımdan deyirəm. Amma bir baykot kimi, əlbəttə ki, mən də onu deyirəm ki, baykot eləmək kimi, gəlin, imindir. Niyə ziyanı olmayacaq? Siz islah bizim müxalifət kimi danışırsınız, biz miting çağırsaq da gələn olmayacaq. Bu nə bilirsiniz? Olacaq, eləyək. Özümüzə inanalım da. Yox, mən alıyorum, maddi ziyanı deyirəm, Sevinç xanım. Maddi zərər gəlməyəcək onlara. Yəni onlar aparıb onu çöpə atırlar. Onlar Sevinç xanım Mehriban Əliyevanın təkcə rasxodu Azərbaycanın bütün xalqının rasxodundan da 2 dəfə az. Mən sizlə razı deyiləm. Mən hesab edirəm ki, biz özümüzə inanmalıyıq. Siz eləyin, qoy adamlara etməsin. Yox, baykotu Sevinç xanım. Sevinç xanım eləyin. Baykotu mən razıyam. Kim deyir eləyin? Kimdir eləyəcəksiniz, el kaldırsınız. Mən səs çevirirəm. İqtisadi tətil. Bəli, iqtisadi tətillərə başlamaq bu təşəbbüsü. Hamı mən düşünürəm, dəstəkləyirik. Yox, Sevinç xanım. Və kanallarda, bloggerlərdə, YouTube-da, hər yerdə çıxış etmək və müəyyən tarixlər müəyyən etmək. Dediyim ki, məsələn, 12 fevral, əgər Əliyev hələ də azadlıqda deyilsə apellyasiya məhkəməsindən sonra, başlamaq bir həftəlik bir tətili. İmtina edin birinci ailənin mağazalarından. Yox, yox. Şəkillər adamlar bizə göndərsinlər ki, getmirik, boşdur, dükanlar boşalır. Yəni bunu genişləndirmək olar. Mən yenə həmişə inanıram. Biz də burada elə bilərik, Sevinç xanım. Məsələn, Avropadan deyəmiyorlar, üzr istəyirəm Məhəmmədim, bir dəqiqə əlavə etmək istəyirəm bunu. Məsəl üçün, 200 dənə sokar var hazırda İsveçrədə. Məsəl üçün, broşurlar çıxartmaq olar konkret olaraq yapışqanlı ki, ingilisində xahiş edirik, yapışdırırıq sokarların, belə deyək, o benzin dolduran, o çubuğu tutan yerə ki, yeşə şəkildə, qan şəkli qoruq, məsəl üçün, bir jurnalistin şəklini qoya bilərik, İlham Əliyevin şəklini qoya bilərik, Mehriban şəklini qoya bilərik, qan şəklində yazırıq ki, xahiş edirik, sokardan, buradan ingilisində, buradan benzin almayın, buradan aldığınız benzinin, ödədiyiniz pul Azərbaycan xalqının, belə deyək də, qanının tökülməsinə istifadə olunur. Mən düşünmürəm ki, hər hansısa bir İsveçrə gəlsin, orada zapravkada götürsün və doldursun, baxacaq. Aa, Azərbaycanda nədir? Girib baxacaq ki, o, Azərbaycan jurnalistlər öldürülür, Azərbaycanda insanlar həbs olunur. Mən düşünürəm ki, ən böyük zərbəni biz İsveçrədə konkret olaraq kampaniya şəklində bu işi görməklə edə bilərik və mən bu kağızları çıxarda bilərəm və maddi yardım eləmək istəyən insanlar var, artıq mənə bildiriblər. Bu məsələ yox, yəni başqa cür mənə maddi yardım eləmək istəyir. Həmən o pulla, o maddi yardımdan mən bunu çıxardım. 200 sokarın 200-ündə normal o tutacaq, yəni zapravka yerlərindən, o doldurulacaq yerlərə yapışdırmaq olar ki, xahiş edirik İsveçrə vətəndaşlarından ki, burdan benzin almayın. Sizin hər verdiyiniz 1 sent, 2 sent belə Azərbaycan xalqının qanının tökülməsinə xəstələnir. Çox gözəl, bəyənilsin. Həqiqətən, yəni o qədər iş görmək olar ki, Azərbaycan özündə, xarici ölkələrdə və müxtəlif biznes növləri ilə bağlı. Mən əslində istəyirəm ki, biz izləyicilərimizə də müraciət edək. Hansı biznesləri siz təklif edərdiniz ki, məhz onları hədəf götürməklə daha çox, daha effektiv bir hədəf hücum etmək olar. Yəni, reaksiya göstərmək olar. Bax, siz bizim adamlarımızı əzirsiniz, işgəncə verirsiniz, günahsız adamları həbsə atırsınız, alimi türmədə saxlayırsınız. Bu da bizim cəmiyyətin cavabı. Və mən həqiqətən bizim, baxız, nə qədər bizə ürək qoyurlar bu təkliflərə biz danışdıqca adamlarımız YouTube kanalında. Və adamlarımıza, bəli, Əlavələrim var. Həqiqətən çox məntiqli bir təşrifdir. Mən dəstək, 250 dəstək verirəm.
Bilirsiniz ki, Sevinç xanım, bugün Azərbaycanda hər şey Paşayevlərin, Əliyevlərin monopoliyasındadır. Bank sektoru olsun, zax sektoru olsun və digər sahələr, turizm sektoru olsun. Hər bir şey Paşayevlərin əlindədir. Bugün Azərbaycan xalqının %80-90% bugün kredi borcu var. İstir telefon, məişət, banka kredi borcu kimlərindir? Paşa Bank, nə bilim, nə bank, hamısı Paşayevlərin deyilmi? Eləcə də Bravo Market bugün Azərbaycan xalqının alışveriş elədiyi bəlkə də %70-80% Azərbaycan xalqı bugün məhz oradan alışveriş. Gəlin, ucuzluqdur deyə bizim xalqda bir belə psixologiya var da, ucuz, ucuzluğa qaçmaq. Və bugün xalqın da əksər hissəsi məhz Bravo Marketlərdən gedib alışveriş elirlər. Və alışveriş eləməkdən Azərbaycan xalqı, siz birbaşa Mehriban Əliyev, İlham Əliyevin cibini doldurmuş olursunuz. O verdiyiniz ucuz şeylərdən, ucuz, ucuz. Ürəklər gəlir bizim kanal YouTube kanalımızda. Adamlar bəyənirlər. Gəlin, dəyərlən vətənlər. Gəlin, əl-ələ verək. Əl-ələ verək. Bunları baykot eləyək. Az qoyaq bunları. Biraz sıxaq dişimizi. Get Həsənin, Məmmədin dükanından elə də. Məcburdur mu sən gedəsən Bravo Marketdən eləyəsən? Get qonşunun dükanından elə də bazarlığı da. Ucuzdur. Vallah deyirəm, ucuz olmasına baxmayaraq. Sən bilmirsən ki, bugün Bravo Marketlərdə satılan ərzaq necə keyfiyyətsiz, sənin orqanizminə necə zərər verir. Sən onu kaş bilsən, Allah hamd olsun, bir daha gedib onu orada almarsan. Nəinki Bravo Market. Elə Həsən Məmməd kişinin marketinə gedib alsan, həm orqanizmə, həm də ki, əliyevlərə ziyan vurmaq üçün böyük bir təşəbbüsə qoşulmuş olursan. Və bilirsiniz, mən əslində o qiymət daha ucuzdur məsələsi. Yəni, hamı nədəsə güzəştə getməlidir, nəyisə qurban verməlidir. Və bu bizim azadlıq üçün verə biləcəyimiz ən kiçik bir qurbandır. Sadəcə gözlərinin qabağına gətirsinlər ki, bir müəllim, bir alim, bir müxalifət lideri, bir məktəbli atası Əli Əliyev bugün həbsdə oturub. Salih Rüstəmli acılıq edir, həbsdə oturub. Digər bizim siyasi məhbuslarımız günahsız həbsdə oturublar. Bizim isə verəcəyimiz yeganə qurban sadəcə öz cibimizdə kiçik o fərqdir ki, biz ucuz olaraq Bravo-dan ala bilərik, yoxsa ki, o Məmməd Həsən balaca butik dükanından alacağımız o qiymətin fərqi. Çox kiçik bir qurbandır, amma sadəcə hesab ediniz ki, bu demokratiya verdiyimiz bir töhfədir. Və bunu etmək, və düşünün, bunu edəndə adamlar da bir halallıq, bir Allah qarşısında halal qazanmış olurlar. Və yaxud da Sevinç xanım, mənşad avadanlıqları gedir. Salam iş üçün iş görmüşsən. Məşad avalanlıqları gedib almayın da, tostoran, nə bilim, vəsələ bəraq, gedib almayın, telefon almayın da, almayın bunlardan. Hamısın Paşayevlərdən almayın da, kontakt olmayın. Kontakt on var məsələn, deputata aiddir və bu günlərim həmən o kontakt onu da, yəni konkret olaraq, yəni bu adamlar buna özləşdiriblər. Demək, bu insanlardan başqa ölkəyə telefon gətirmək, ümumiyyətcə hər hansı Paşayevlərin hamısı, birbaşa Paşayevlərin. Hamısı yəni Paşayevlərə bağlı və kontakt ondan almayan, alış-veriş eləməyirsən, kimdir məcbur edən? Və siz konkret olaraq kreditə bağlı, həyatınızın sonuna qədər kreditdən ödəyirsiniz. Ümumiyyətcə, yəni baykot eləmək çox yerlər var. Məsələn, biz burada, mən dediyim, Sevinç xanım, baykot məsəl üçün, sokarda biz bunu eləsək, inanın ki, dünya mətbuatına belə çıxa bilərik. Yəni Elşad bəy məsəl üçün Elşad bəyə şəxsən bunu biz belə edə bilərik konkret olaraq. Yəni broşurları alıb ora getməyə məcburiyyətli bir şeydir. Bəyənilsin. Yəni dünya mediasından Sevinç xanım, Azərbaycanın daxilində isə ya çıxacağıq biz hansından Big Az saytına və yaxud da ki Səs TV, Səs TV. Vətən xayini elə eləyəcəklər məsələn. Səs TV-yə ki və biz İsveçrədə dövlətdə bunu eləsək, yəni bütün jurnalistlər deyəcək, "O bu baxırsınız, artıq Azərbaycan xalqı İsveçrədə bu sokarlarda gəlir əldə etmir, heç demə bu sokarlar indiyə qədərinə qazanılan pullar Azərbaycan xalqının qanının tökülməsində istifadə edir və bu həqiqətən də bumerang ola bilər, partlayış ola bilər, yəni ən böyük Azərbaycanlıların aksiyası ola bilər diktator tanıdı aksiyasından sonra. Mən əlavə edirəm, Məhəmməd bəy neçə dəfə gəlib, dedim Əli Sevinç xanım Fransadan İsveçrəyə mənim qonağım olubdur, bir Məhəmməd bəy gəldikdə biz hər dəfəsində sokarın tərsindən aksiyalar etmişik və Azərbaycan xalqına çəkib göstərmişik ki, bəli, bax burada benzinin 1 litrəsi İsveçrə frankı ilə 1 manat 70 qəpik, 1 manat 90 qəpik və 2 manatdır. O 95-98 məsələsi var, dizel məsələsi var. Bu da Azərbaycan manatı ilə 3 manat 50 qəpik, 4 manata yaxın pul eləyir. Baxın,
Bir maşın girir yanacaq doldurma məntəqəsinə İsveçrəli və maşınla benzin doldurur gedir və mən onu canlı yayımda hansı maşın neçə litrə vurubdu və nə qədər pul edib onu canlı yayımda çəkib göstərmişəm dəfələrlə ki, Azərbaycan xalqı oyanın. Bir maşın girir yanacaq doldurma məntəqəsinə ən aşağısı 100 frank. 110 frank, 80 frank maşının o benzininin bakının tutma həzmindən asılıdır. Və bu 100 frank Azərbaycan manatı ilə 200 manat edir. Və mən oradan sivil qaydada, təbii ki bu diktator İlham Əliyev və yarı zarafat, yarı gerçək mesajlar verirdim, siqnal verirdim. Maşında otururdum ki, bax İlham Əliyev sənə siqnal verirəm. Bu sokarlardan Azərbaycan xalqının pullarıdır, Azərbaycan körpəsinin pullarıdır, şəhid ailələrinin pullarıdır, qazilərin pullarıdır. Və buna reaksiya yox idi və bir dənə mən sizə 30 saniyəli bir dənə video göstərirəm həmin videoda. Buyurun, baxın, izləyicilər də izləsin. Ay İlham Əliyev, növbəti tokarın çərsindən sənə siqnal verirəm. Məndə olan məlumata görə məhz bu sokar Adnan Əhmədzadənin qəlyan içməyinə, tivlərlə kef eləməyinə, nə bilim, gəzməyə istirahəti üçün işləyir. Buradan yığılan pullar məhz Adnan Əhmədzadənin kayfına gelir. İlham Əliyev, bu sokarlar Azərbaycanın brendidir. Bu Adnan Əhmədzadələrin, Elşad Nəsirovların, Rövnək Abdullayevin, Anar Əlizadələrin deyil. Ay İlham Əliyev. Yani bak bu formada yarı zarafat, yarı gerçək, siqnalla düzlüyü qoşduq Məhəmməd Əliyev sağ olsun bunları yani o siqnal məsələsində adı Məhəmməd bu işdə uzmandır. Bax bunları eləyirik və həmin o indi Məhəmməd biraz mədəniyyət formasındı idi. Biz düzəltdirmişik. Məhəmməd bəy məsələn çıxartdırıb da ondan minlərləndi. Biz giririk zapravkalara. Di familia der diktatorun deməli nakleykaları var. Hansı ki məhz sokar İsveçrədə zibil qutularına bizim Azərbaycanımızın bayrağını vurmuşdu. Və mən gedib sokarların içərisindən çəkiliş elədim və onu deməli YouTube kanallarına çıxartdıq. Və bu böyük bir rezonansa doğdu və Azərbaycan xalqının təpkisi və yazılan rəylər nəticəsində İsveçrədə 200 dənə zapravkada zibil qutularına Azərbaycan bayraqları çıxarıldı. Və bəli, bu həmin aksiyanı Məhəmməd gələcək bu yaxınlarda. Yəni necə çıxardı? Mən kadrlarda görmüşdüm ki, siz orada unitazın içərisinə qoyurdunuz onu. Əllərini salıb unitazın içində çıxardılar. Yox, o başqa aksiyaydı. O başqa aksiyadır. O mənim şəxsi aksiyamdır. Bəli. Burada ne deydi? Öyle bir şey, deməli, mənim, sən onu göstərə bilərsən de sənin kanalında. Temiz kanım, mən deyizat, bak, zibil qablarının üzərində Temiz kanım, Azərbaycan bayrağını vurmuşdular sokar yazısıyla. Bu maşının ki o patbilesin yumaq dönü tərki vedrələr qoyurlar, zibil qabları konkret ya zibil atırlar da. Hemen üstüne yazılmışdı Azərbaycan bayrağı sokar. Onun Yeşat Bey çəkib görsündən sonra, qabardan sonra Medin Azərbaycanına getdi. Təsəvvür edin ki, Temiz kanım, bir gecənin içərisində 200 dənə sapravkadan 200 dənə çıxartdılar. Bütün zibil qablarından, bütün vedrələrin üzərindən, bütün belə deyək də o aşağı insanların əyək qoyduğu yerlərdən, sokağın elə bir ki Azərbaycan bayrağı var idi, insanlar gəlirdilər, onu tapdıydılar, girirdilər də, içəri ayaqlarını silirdilər onun üzərinə, girirdilər içəri, hamısını götürdülər. Bir dənə də olsun, artıq Azərbaycan bayrağına yerdə var, nə zibil qabının üzərində var. Mən düşünürəm ki, Eşad bəyəm bu başarısıdır və biz, mən deyirəm, Sevinç xanım, yenə deyirəm, biz istəsək çox şey edə bilərik. Valla çox şey edə bilərik. Bunları belə deyək də, söhüşdən betər də, yəni bunları ataların yandıra bilərik. Mən fikrimcə beləsində. Çox doğru, çox doğru. Mən əgər videonu göstərim, baxın, Sevinç xanım, sizə göstərim, izləyicilər də baxsın. Baxırın tərsindən zibil yeşiklərinin, bu gördüyünüz zibil yeşiklərinin üzərində Azərbaycan bayrağı haqqında olmağı haqqında video hazırlamışdım və video sosial şəbəkələrdə, YouTube kanallarında yayıldıqdan sonra həmin bu zibil yeşiklərinin üzərindən bayrağımız götürülüb. Bunu bəyənilsin. Amma əsas problemimiz odur ki, Rövnək Abdullayev və onun övladı, onun qohum əqrəbəsi sokarı yenə də öz atamalı kimi talan etməkdə davam edir. Rövnək Abdullayevin oğlu Londonda dəyəri milyon dollar olan maşınlarda gəlir, onları vurur, dağıdır. İki vecimə də dört əvəsini alaram. 2 milyon dolları sağdını uğurlatdırır. Bir vecimə də dört yenisini alaram. Və Azərbaycanın sərbəsini talan edirlər. Bayraqlarımız bu gördüyümüz zibil yeşillərindən yığışıldı. Bir daha deyirəm, bəyənəsin maksimum dərəcədə. Bəyənim. Bunlar yani təhkiyə cavab verirlər. Yani bunlar bizi görməzdən gəlmirlər. Hər şeyi izləyirlər, hər şeyi bilirlər. Və bunları da biz haqlı şəkildə tənqid və təhqir eləyir. Bu, bunlara layiqdirlər. Çünki bizim bayrağımıza sayğısızlıq eləyirlər. Şəhid ailələrimizə, bizim qazilərimizə hörmətsizlik eləyən hakimiyyətə nə desək onlara yapışır. Yəni, bunları onları
Türkler demişken hak ediblər. Yani bunlar bize her bir servetimizi talan eləsinler. Her gazilerimize sahip çıkmasınlar. Şehid ailelerimize sahip çıkmasınlar. Ve biz de bunlara layıklı cevabını buradan veririk. Azerbaycan'da tabii bunu demek olmur. Hemen kapını deməli, DTX döyür. Baxın, bir psixologiya yaradıblar. Kimsə haqqını tələb eləyəndə sosial şəbəkələrdə bir video paylaşanda hemen yazırlar ki, DTX qapını döyəcək indi. Polis gəldi. Bax, qorxunun xofu yaradıblar. Azı bu, yenə deyirəm, bu Amon Heydərin ətrafında, bu Amonun oğlu İlhamın ətrafında bu qorxunu, bu şey avranı yaradıblar. Və biz konkret olarak o Azərbaycanda o Şahzad Qorxanda, Böyük Qorxanda çıldağı aparırlar. Nardaranda çıldaq yerleri var idi. Bizim de Azərbaycan xalqını çıldaq eləyirik ki, yani bu ailə söylə də bilər, təhqirdə oluna bilər. Çünki bunlar buna layiqdirlər. Bunlar Azərbaycanın bir gün, bir ayda 100 milyondan çox, bir gündə üzr istəyirəm, bir gündə 100 milyondan çox pulumuzu uğrayırlar. Neft gəlirlərimizdən, qaz gəlirlərimizdən, qızıl yataqları prezidentin kızlarının adına, Leyla'nın Arzu'nun adına. Yani yenə deyirəm, bir ailənin xoşbəxtçiliyinə 10 milyon əhali əziyyət çəkir. Və sokaklarda bəli, o nakliyyataları Məhəmməd bəy bu yaxınlarda çıxardıb gələcək və biz çəkib onu təqdim eləyəcəyik. Bütün YouTube kanallarında sizə də göndərərik, siz də yayımlayarsınız. Və İsveçrədə ingilis dilində yox, Alman dilindən, burada Alman dillidirlər və onları eləyəcəyik, söz veririk buna. Bu yaxınlarda bu aksiyaya bir start verəcəyik. Və bunlar Ukraynada da olmalıdır, Gürcüstanda da olmalıdır, Polşada da olmalıdır. Sokarlarımız harada varsa, bunların əsas onurğa sütunu sokarlardır. Çünki onlar milyardlarımızı məhz sokarın əliyinə uğrayırlar. Onların da ən zəif yerləri oradır, oradan da vuracaq. Buyurun. Cemil xanım, çox vacib bir şey əlavə eləyim. Elə internetdə göz gəzdirdim, rəsmi məlumata əsaslanıb deyirəm. Deməli, tək İsveçrədə sokarın 178 dənə yanacaq doldurma məntəqəsi var və bunlar hamısı, yenə deyirəm, sokarın rəsmi verdiyi məlumatdır. 200 dənə, bax, Google'da yaz. 200 Danmaq təşiri bu, sən baxdığın köhnədir, o 200 dənədir indi hazırda. Bildim, indi 200 ola bilir artırsınlar. 200-cü zapravkanın açılışı olubdur İsveçrədə. Aha. Deməli, tək Semiz xanım, rəsmi rəqəm deyirəm, ha, yenə, yəni yazdıqlarını deyirəm. Tək İsveçrədən 37 milyard manat, tək İsveçrədən 37 milyard manat İl ərzində 37 milyard manat büdcəyə pul gedir güyə. İndi Rauf Nəqin, İlhamın, Mehriban cibinə gedir, bilmirəm. Amma adı odur ki, tək dövlət büdcəsində tək İsveçrə sokardan 37 milyard. Bunun Ukraynası var, Birləşmiş Ərəb Əmirliyi var, Türkiyəsi var, Polşası var, Gürcüstanı var. Onları mən hələ demirəm, ha. Tək bir ölkədən 37 milyard manat büdcəyə pul gəlir. Azərbaycan xalqı, 37 milyard manatı sual verin. Uşaq pulu verilir mi bu pulla? Yaxşı pensiya, yaxşı maaş, zavodlar, fabriklər, səhiyyə sistemi, yüksək təhsil var mı Azərbaycanda? Xeyr. Həmin bu 37 milyard manat təxminən belə deyim də 15 milyard eurodan çox pul eləyir. 15 milyard euronu hamısı birbaşa Paşayevlərin, Mehribanın, İlham Əliyevin cibinə gedir. Sizdən oradan bir qara qəpik də çatmır. Və yeri gəlmişəm, elə bax bu dəqiqə. Bu dəqiqə aldığım məlumata görə Azerlight benzin, Azerlight markalı neftin qiyməti, yəni Azərbaycan neftinin qiyməti artıq bir bareli, yəni 159 litri 100 dollar oldu. 100 dollar oldu. Və bu nə deməkdir? Əliyev ailəsi bu dəqiqə toy bayram eləyir. Şadlıq içindədir. 2 dəfə yarımdan çox. Bəli. Mən Sevinç xanım, yekunlaşdırırıq, bəli. Aha, Məhəmməd bəylə İrşad bəyin dediklərinə qatılıram. Sizin dedikləriniz aksiyada qatılıram. Amma siz yenə də dəqiqləşdirmədiniz ki, imin hansı mağazalar olmalıdır? Ailənin mağazaları deyəndə sevinçim, bunlardan çox... Yox, biz açılır, biz təşəbbüslə qoyuruq ortaya və auditoriyamızda Azərbaycan xalqı da hə deyir, ürək göndərir bizə. Biz indi yenidən onlara müraciət edəcəyik ki, siz hansı biznesləri siz təklif edərdiniz? Mən Azərbaycana deyiləm, siz Azərbaycana deyilsiniz. Bizim danışdıqlarımız xaricdə etdiklərimizdir ki, onlar da lazımdır. Nə göstərsin, Məhəmməd bəy?
Mən artıq sual vermişəm, sorğu keçirdirəm ki, aylıq alışverişinizi hansı market şəbəkəsindən edirsiniz? Bravo'dan 9%, Oba marketdən 15%, fərdi marketlərdən, yəni sıralı vətəndaşların marketlərindən 76% insan səs verib, 159 səs keçirilir. İstəyirsən Sevinç xanım, bu səs vermədən bir gün gözləyəyim. Bu səs vermədən sonra görən insanlar ən çox haradan məsəl üçün alışveriş edir. Ondan sonra çıxağın növbət dəfə bir veriş açasınız, həmən verilişdə yenə müzakirə edəyin və dediğiniz kimi Əli Əliyevin o həbsinin baxılmasa o zaman çox doğru. Biz ayın 12-si Azərbaycan, yəni mən sizin sualınıza cavab versəm İmam Məhdum bəy, bu qərarı verməmizə Azərbaycan xalqı kömək edəcək. Bizim auditoriyamız bizə kömək edəcək. Onlar bizə deyəcəklər ki, hansı biznesə təklif edirlər, vacib bilirlər. Yəni onları ən çox ağrıdan sfera hansıdır? Bizneslər hansıdır? Və şərt deyil ki, biz bir günə hamısını iqtisadi boykot edəcək. Yox. Bu hər dəfə sanksiyalar baxın. Rusiya qarşı Avropanın sanksiyası, Qərbin sanksiyaları artıq 6-cı mərhələdir. Hər dəfə bir paket, hər dəfə bir paket. İndi bilmirəm 6-cıdır, növbəti 7-cisi gəlir. Bir dəfə genişləndirir, bir dəfə digər sahəyə baxırlar və daha irəliyə gedirlər. Yəni bütün bu bizim xalqımızla məsləhətləşmə formasında aparılacaq, amma onları ağrıdan yerlərdən vurmaq. Bax, madam biz belə tezliklə nail olmuruq ki, Azərbaycan rejimi sanksiyaya vadar edilsin, hədəf olsun. Bu sanksiyanı özümüz edirik. Evimizi tərk etmədən, monitorun qarşısından. Bax, bunun üçün də bizim bəhanəmizdir, nağarası bəhanəmiz vardır. Bir alimi, bir atanı, bir vətənpərvər insanı bunlar həbsdə saxlayıblar. 11 fevral onun məhkəməsidir. Əgər 11 fevralda azadlığa buraxılmazsa, məhz Əli Əliyevlə bağlı 12 fevralda bütün blogerlər Bravo'nu, məsəl üçün Bravo'nu, bilmirəm, xalqımız bəlkə başqa bir şəbəkə. Yox, Sevinç xanım, bu səs verməni gözləmək. Baykoda başlayırıq. Səs verməni gözləməkdir, Sevinç xanım. Siz də onu zapros kimi qoyun, hamı qoysun bütün kanalda. Baxaq ki, həqiqətən də xalq ən çox hara gedir. Bax, imini, həmin gedir. Azərbaycan da Paşayevlərində, onun birinci xalqın çox getdiyi yerləri. Mən bilirsiniz onlara necə təsir edəcək. O cəhətdən ki, həmin orada işləyənlər də iş yerlərini itirəcəklər. Bugün Bravo konkret Əliyevlərində. Bazarsız orada, Sevinç xanım. Kadr fabrikasıdır, çörək fabrikasıdır, qida fabrikasıdır. Onlar bütün kadrlarını Bravo'da testdən keçirirlər. Və sonra gətirirlər prezident aparatına, gətirirlər nazir postlarına qoyurlar. Bravo onların xod gedən, belə xalq məişət dilində desək, bir obyektidir. Bravo onlar üçün doğmadır. Biz burada dururuq, demokratiya deyirik. İnsan, bunlar ömründə kitab oxumamış adamlardır. Bunlar deyirək, mən nə itirirəm? Bax, sən məni dünənləri tənqid edirsən, bugün çıxıram media qanunu qəbul edir. Çünki onların vecinə deyil. Bunların vecinə olan şey puldur. Və ona görə də pulla da onlara cavab verim. Mən isə belə ki, bu Azərbaycan xalqının sanksiyasıdır. Allah qapısını açsın. Əli Əliyev çox belə savadlı. Və deyərdim ki, Əli Əliyev onunla debata çıxan o millət vəkilləri ki, var dırnaq arası millət vəkilləri, onların hər birinin yerində layiqincə otuzdururdu. Və ən əsasda mən hesab edirəm ki, Əli Əliyev Bakılı olduğuna görə bu günləri həbsdədir. Bu günləri onunla debata çıxanlar əsasən Naxçıvan klanına aid olan deməli, millət vəkilləridir, Siyavuşudur, nə bilim, Qüdrət Həsənquliyevidir, digəridir. Yəni, hakimiyyətin xalqın adından danışanlar bu günləri mağara təvəkküllü millət vəkilləri. Baxın, Qüdrət Həsənquliyevi, Siyavuşu, nə bilim, Madenin Azərbaycanda tez-tez Məhəmməd onun adını çəkir. Onun adı nədir Məhəmməd? Elman Nəsirov. Elman Nəsirovu. Baxın, bu tipli insanlarla Əli Əliyev kimi savadlı bir insan çıxırdı debata və onları demək olar ki, necə bir idman sahəsində idi, nakauta salırdı. Yəni, onlara imkan vermirdi danışmağa və bu da hakimiyyətin təbii ki, xoşuna getmirdi. İndi bayaq Manaf bəy deyir ki, Rusiya ordusu haqqında danışır. Bəli, mən də onu çox izləmişəm. Rusiyanı çox tənqid edirdi. Rus sülh məramları nəyə görə gəldi, çıxmalıdır. Bu da ikinci bir məsələ. Yəni, hakimiyyətdə bu günləri konkret olaraq Milli Məclisdə oturanların, deməli 90% lalı ördəkləridir, konkret olaraq səsləri çıxmır. Bunlar ancaq ailəyə sədaqəti ilə, bəli o Bravo marketlərdə çalışanlar, digər tikinti sektorunda olanlar, hansı ki öz sədaqətini göstəriblər və onları çəkiblər qabağa, gəlib bu günləri xalqın adından, güya xalq seçib onları millət vəkili olurlar. Onlar millət vəkilləri yox, onlar konkret olaraq hakim ailənin vəkilləridir. Əgər onlar millət vəkilləri olsaydılar,
bu günləri Azərbaycanda türyan edən haqsızlıq barəsində Milli Məclisdə danışardılar. Bugün Milli Məclisdə uşaq pulunun verilməyindən danışardılar. Bugün Milli Məclisdə şəhid ailələrinə, qazilərimizə olan zülümdən danışardılar. Bugün Azərbaycanda su problemindən, işıq problemindən danışardılar. Amma onlar heç bir şeydən danışmırlar. Əgər onlar millət vəkilləri olsaydı, səs verməyə qoyub elə İlham Əliyevin kürsüdən getməyini tələb eləyərdilər ki, necə olur ki, İlham Əliyev ölkə prezidentidir, vitse prezident kimi Mehriban Əliyeva xanımını gətirib qoyub ora, bir ailə ölkəni sümürür, talan eləyir. 700 milyon funt sterlinq London mətbuatı ondan yazır. Bu haqda bir nəfər də olsun millət vəkili bu haqda danışmadı. Amma Əli Əliyev o haqda danışdı. Ona hakimiyyətə sərf eləmir Əli Əliyev kimi insanlar. Allah qapısını açsın. Hər bir boykota Əli Əliyevin azadlığa çıxmaq üçün mən hazıram. Şəxsən dəstəkləyirəm. Yenə deyirəm. Olsun ki, o Bakılıdır. Ona görə onu salıblar sərə. Hakimiyyətin gözü gördü. Bilirsiniz, əslində, mən də Bakılıyam, amma Əli Əliyevə demək ki, o Bakılıdır. Mənə gəlir ki, onun dəyərini aşağı salmaqdır. Əli Əliyev bunu Bakılılar üçün də etmir. O Azərbaycan üçün edir. Ya, onun deyətlərini. Amma mən bilirəm ki, bəli, Azərbaycan hakimiyyətində regionçuluq, tayfabazlıq o qədər güclüdür ki, Əli Əliyevi düşmən kəsilmək üçün onların kifayət qədər səbəbi vardır. Və Deviz xanımlar, çox faylı səbəblərdən biri də bu ola bilir. Mən minnətdaram sizə. Əgər mümkündürsə, mən sizə ancaq bir saat demişdim və bir saat hamımız tap gətirdiniz. Bravo! Deviz xanım, özünüz deyirsiniz ki, bravo, gəlin Bakı deyirəm, bravo deyirsiniz. Onlar bravonu monopoliya götürürlər. Biz bravo monopoliyasına qarşı mübarizə aparırıq. Deviz xanım, hələ saat gətirir. Əli Əliyev deyirdi, həm də ürəyim sakitləşdi bu etirdən sonra. Buyurun. Əliyev deyirdi ki, Rövnə Qabdullayev olsa-olsa, bugün baxmışam o videosuna, Kamaz şoförü ola bilərdi Azərbaycanda. Həqiqətən də düz deyil adam. Çok. Mən də indi Əli Əliyev sözünü bir dəyişik. Hamı danışmaq istəyir Əli Əliyev haqqında, bilirəm. Buyurun. Bəli. Əli Əliyev deyirdi ki, Rövnə Qabdullayev, indi mən də ürəyimi bir rəsif oydum. And ola Allaha Əli Əliyev düz deyir. Yəni, Rövnə Qabdullayev Kamaz şoförünü ona keçə biləs adam deyil. Amma sizə onu da deyim ki, and olsun Allaha İlham Əliyev Rövnə Qabdullayevə vallah deyirəm, saylar qədərşən olmalıdır. Amma Azərbaycanın prezidentidir. Gəlin baykotumuzu Sevinç xanım dediyi kimi, bravo da amma hardan bu başlayaq. Yəni ki, öncələr deyəcəklər sabah. Deməli, hamımız hazırıq, hamımız razıyıq. Mən çox şadam ki, biz belə bir möhtəşəm nəticə ilə ayrılırıq bugünkü yayımdan. Biz konkret artıq təklif altında, ətrafında birləşdik. Çox gözəl. Və bu bizim qanunsumuz olsun. Əlbəttə bu daha geniş spektr az xalq sanksiyalarının başlanğıcı ola bilər. Yəni bizə lazım deyil qərbin, o biri təşkilatların sanksiyası, xalqımızın sanksiyası. Xalqımız həqiqətən də gücdür. Mənə gəlir ki, bizim bugün gəldiyimiz nəticələrdən biri də budur. Və biz bu gücə arxalanırıq və ondan dəstək gözləyirik. Minnətdaram sizə, Məhəmməd bəy, Manaf bəy, İmamətdin bəy, Elşad bəy. Çox sağ olun, təşəkkür edirəm. Və inşallah xalq sanksiyaları gəlir. Bravo, xalq sanksiyaları. Bir əlavə edeyim, Sevinç xanım. Yəni, siyasi məhbusların da haqqına gəlməyə. Əli Əliyev başqa olmalı. Siyasi məhbuslar, bəli. Siyasi məhbusların haqqı yaxı olur. Heç şübhəsiz, heç şübhəsiz. Əli Əliyev başda olmaqla nahaq həbsə atılmış bizim Salih Rüstəmli, bizim Elçin Məmmədimiz, Elşan Mustafayımız və digər onlarla siyasi məhbusumuzun azadlığı naminədir bu xalq sanksiyaları. Minnətdarım. Haydi Azərbaycan xalqı, haydi. Təşəkkürlər. Xalq sanksiyaları var olun. Çox sağ olun. Sağ olun. Thank you.